Noyabr 8-də Azərbaycan 44 günlük Vətən müharibəsinin 3 illik zəfər gününü qeyd edəcək. Musavatın etibarlı mənbələrdən əldə etdiyi məlumata görə, zəfər günü bu dəfə Xankəndi şəhərində qeyd olunacaq. Mənbə bildirib ki, Azərbaycan Silahlı Qüvvələrinin hərbi birliklərinin paradı Xankəndi şəhərində olacaq. Paradı Ali Başkomandan Prezident İlham Əliyevin qəbul edəcəyi gözlənilir. Paradda hərbi texnika deyil, vətən müharibəsində iştirakçı olmuş nümunəvi hərbi bölüklərin iştiraki nəzərdə tutulur. Hərbi paradan sonra Zəfər günü işğaldan azadlığının 3-cü ilini qeyd edəcək Şuşada davam etməsi gözlənilir. Yada salaq ki, işğal illərində Ermənistan rəhbərliyi və qondarma rejimi Şuşanın işğal günündə Xan kəndində hərbi texnikaların iştiraki ilə hərbi paradı keçirmişdi. Qarabağda artıq ləğv edilən qondarma qurumunun rəhbəri Sanvel Şahramanyan Xankəndi yaxınlığında yerləşən yanacaq doldurma anbarındakı partlayışla bağlı açıqlama verib. Konkret az məlumat verir ki, o partlayış ilə bağlı bəzi təfərrüatları açıqlayıb. Onun sözlərinə görə partlayış müdafiə ordusunun təcili ehtiyat anbarında baş verib. Anbardakı yanacaq istifadə edilməyib və döyüş əməliyyatları zamanı istifadə üçün nəzərdə tutulub. Partlayış əsas təhlükəsizlik qaydalarına əməl edilməməsi, insanların anbardan yanacağı öz başını çıxarması səbəbindən baş verib. Partlayış nəticəsində ölənlərin sayı demək olar ki, hərbi əməliyyatlar zamanı ölənlərin sayı ilə müqayisə edilir. Ölənlərin əksəriyyəti Xankəndi sakinləridir, Şahramanyan əlavə edib. Onun sözlərinə görə, hadisə ilə bağlı Ermənistan istintaq komitəsinin Baş hərbi istintaq idarəsində araşdırma aparılır. Əlavə edək ki, partlayış zamanı 170 nəfər ölüb.